revmatik xəstələr yağış yağmadan öncə sanki xəbərdar edirlər ki, yağış yağacaq. Çünki rütubət olduğu dövrdə bizim oynağımızın mayesinə belə təsir göstərə bilir. Və bu həmən ağrı da deyil, sızıldama şəklində özünü göstərə bilir. Həm də revmatizm əslində dünya tibbində kəskin revmatik qızdırma olaraq kitablarda keçir və kəskin revmatik qızdırma 5-15 yaş müddətində daha çox bizlə rastlaşa bilir. Hansı əlamətlər olur? Siz qeyd elədiniz uşaqlarda, yəni 5-15 yaş, daha çox uşaqlarda və yeniyetmələrdə bu müşahidə olur. Əlamət olaraq oynaqlarda ağrı, qızartı, şişkinlik belə verə bilər. Həmçinin ürəkdə sancma kimi hiss verə bilir. Ona görə deyirlər ki, revmatizm oynaqları yalıyır, ürəyi dişləyir. Belə bir termin olaraq da keçir. Yəni, bütün oynaq ağrıların, ümumiyyətlə, bunu revmatizmin bir əlaməti hesab eləmək olar yox, və yaxud xüsusi bunu bu, hansısa bir məqamı qeyd eləmək lazımdır? Oynağın ağrısı artralgiya, iltabı, artritdir. Artrit özü də revmatizmi, yəni kəskin revmatik qızdırmanın böyük kriteriyalarına aiddir. Məsələn, ürək tutulumu, kardit, oynaq tutulumu, artrit, bir neçə oynaqları tutmaq, poliartrit, həmçinin Sydenham xoreyası verə bilir. Məsələn, bəzi insanlar var, tiklər şəklində, əlində, üzündə, həmçinin ayaqlarında istəmədən olunacaq hərəkətlər edə bilir. Onların da uşaqlıq vaxtı keçirdib də bilməyiblər, yəni revmatizm olduğunu da və bu artıq beyin funksiyasına təsir göstərdiyinə görə artıq belə bir əlamətlər belə verə bilir. Elmir bəy, biz valideynlər nədə diqqətli olsun? Hansı məqamda hiss eləməlidirlər ki, uşaqda məsələn revmatik testlər aparmaq lazımdır? Revmatik testlər biz boğaz gəlmə el arasında dediyimiz angina, yəni tonzilitlər, faringitlər. Bir az müddət olaraq 5-7 günü keçirsə, temperatur da 37-2-lərdə, 37-7-lərdə dəyişirsə və heç bir istifadə olunan müalicəyə cavab verə bilmirsə, qan ümumi analiz olunur. Qan ümumi analizində ROE deyilən HS baxılır. ASO var, antistreptolizin, bir də C-reaktiv zual, o da qaraciyər fermentidir, amma iltihaba reaksiya olan fermentdir. Bu üç analizi verdikdə artıq onlar özünü tamamlayır ki, revmatik qızdırma var mı, yoxsa yox. Çünki revmatik qızdırmanın əsas yaradıcı səbəbi, yəni bilinən bir səbəbdir, A qrupuna aid olan beta-hemolitik streptokoklardır. Onlar da bir bakteriyalardır, koklardır və onlar şərait yarandığında ən çox dayandıqları rahat yer boğazdır, yəni bizim yəni, badamcıqlarımız. Yəni, onlar mıca anadan gəlmə olur, yoxsa sonradan yaranan mikroblardır? Badamcıqlar hər kəsdə var. Sadəcə olaraq badamcıq ona görə var ki, infeksiyaların giriş qapısını dayandırsın. Bəli. Amma biz onu bəzən kəsirik. Müdafiə mexanizmidir. Bəli. Bəli, niyə görə kəsirik? Çünki bəzən müdafiə yox, özü-özünə, orqanizmə ziyan verdiyinə görə uzun müddət davam edirsə, o zaman kəsirik. Çünki onun funksiyası bizə müharibəni qazanmaqdır bakteriyalara qarşı. Bəs nədən bəzi uşaqlarda o fərqlənir, söylədiyimiz kimi o badamcıqlar? O normaldır, çünki o ölçülərinə görə fərqlənir. Xeyr, ölçülərinə görə deyil, immun sistemindən asılı olaraq dəyişə bilir. Bəzilərində hətta boğaz gələr, 2 gün öz-özünə keçər. Bəziləri isə hər dəfə antibiotik içmək istəyirlər. Antibiotikə cavab verə bilir. Bəzən isə antibiotikə cavab vermir, amma kəskin revmatik qızdırmada elə hamının bildiyimiz məşhur penisilindən belə istifadə olunurdu. Ağırlaşmalarına görə isə müalicə sistemləri dəyişə bilir. Burada önəmli bizə yan təsir qapaq çatışmazlığı, yəni aortal və mitral ürək qapaq çatışmazlığı. Bax, bu terminlər siz deyirsiniz, amma biraz indi ola bilsin ki, tamaşaçılarımız üçün o qədər də anlaşılan bir tərzdə olmaz. Amma mən istərdim ki, daha çox belə deyək ki, xalq təbabətindən istifadə edirlər bu cür hallarda. Yəni, havaların dəyişməsi olsun, hər hansı bir ağrılar olsun, revmatik ağrılar. Biz onu necə seçə bilərik ki, bunlar revmatik ağrılardır, yoxsa elə həqiqətən də bizim bu orqan ağrıyır. Məsəl üçün, diz qapaqları olsun, oynaqlar olsun, yəni burada deyirlər ki, yun keçəklə sarmaq filan, belə bir şeylər olur. Bax, bunları biz necə müəyyənləşdirə bilərik? Yəni, bunu insanlar özləri müəyyənləşdirə bilməz, hətta bəzən həkimlər belə müəyyənləşdirə bilmir. Çünki təkcə bir oynaq ağrısının biz klassifikasiyasına görə bölürük ki, məsələn, İki tərəfli ağrıyır, bir tərəfli mi ağrıyır, böyük oynaqlar mı ağrıyır, kiçik oynaqlar mı ağrıyır? Təkcə oynaq ağrısı ilə klassifikasiya olunan xəstəliklər 35-dən çoxdur. Yəni, bu demək deyil ki, əgər oynağınız ağrıdır. Hər oynaq ağrıdır, bəli, revmatizm deyil. Sadəcə o yaş aralığında və yuxarı tənəfüs yollarını, yəni faringit, anginalardan sonra yaranıb da, hətta dəridə səpki belə verə bilir və oynaqlarda ağrı verir, bilərdən arası verərsə, bunu təxmin etmək olar və dediyim o üç analizdə çox sadə şəkildə aparılır və artıq təsdiqlənə bilir ki, kəskin revmatik qızdırma var yoxsa yox. Hansı hallarda mütləq həkimə müraciət eləmək lazımdır, yəni ağırlaşmış forması?
temperatura cavab verməyəcək müalicələr, yəni artıq ev şəraitində nəsə odur, müəyyən müalicələr də olunub və ağrıların şiddətinin artması, dəridə həmçinin o səhvlərin olunması artıq bu görünüş şəklində verilir və həkimə müraciət etmək daha Elnur müəllim, çox sağ olun ətraflı məlumat üçün və bir nəticə çıxartdım ki, mütləq uşaqların boğaz ağrısına diqqət yetirmək lazımdır, temperaturu yüksəldikdə diqqət yetirmək lazımdır ki, əslində ciddi xəstəliklərə yönəlməsin, xüsusən də revmatizm əlamətlərini vaxtında müəyyən eləyək. Çox sağ olun, düşünürəm ki, çox faydalı oldu. Xalq tələbatına görə sual verildi. Yovşanın dəmləməsindən oynaqlara tərtmə şəklində olunur. Bir də yasəmənlə sarımsağın spirtdə çıxarışından daxilə istifadə oluna bilir və ən yaxşısı olar ki, boğaz gəlmə varsa ilkin tədbir götürüb propolislə qarqara və yaxud da daxilə istifadə edilsin. Ətraflı məlumatı görə bəli, təşəkkür edirik sizə. Həqiqətən, məsələn, biz bilmirdik ki, boğaz ağrısı əslində qızdırma, eyni zamanda revmatik proseslərdə əlamətdir.